Əziz tamaşaçılarımız, süjetimizi illərdir baş sponsorumuz olan Femina'dan təqdim edirik və yenə də Könül xanımdan gəldik Femina'ya. Artıq bundan sonra bir neçə verilişlər hər zaman Femina'da siz Könül xanımı görəcəksiniz. Çox sağ olun, bir daha təşəkkür edirəm. Gözəl xəzlər deyərdim ki, bütün xanımlara yaraşıq verir, yaraşıq. Xanımlarımız nə qədər gözəl olsalar da bu xəzi geyinəndə biraz da gözəlləşirlər. Tamaşaçılarımız növbəti sujetimizi Royal Gallery-dən təqdim edirik və burada əzizim, həqiqətən çox sevdiyim, sözün əsl mənasında xanım xatınımız, xalq artistimiz Gülyana xanımla bir yerdəyik. Gülyana xanım, xoş gördük sizi. Xoş gördük, çox sağ olun canım mənim, çox şadam. Siz mənə deyəndə gedək bir çəkilişə, o qədər sevinirəm ki, çünki o qədər xoşdur, elə də gözəl yerlərə, məkanlara mənə varsınız ki, özümü saxlayamıyorum, daha onu deməyə bilmərəm ki, indi də ən gözəl bir yerə gəlmişik. Gördüyünüz bu qablara, Royal Gallery-də olan bütün əşyalar 5 dənə göz istəyir, heyranlıqla baxsın. Mən bilmirəm hansını deyim, hansını tərif edeyim. Hələ istehsalı, mərtəbəli qablardır. Öz rəngidir, sonradan rənglənmiş deyil. Bax, burada qızılı yerlər təmiz qızılla işlənib. Burada isə bürüncdür və billurdur. Nə qədər gözəldir. Valla, bunlara heyran olmamaq mümkün deyil. Bir dəfə də Real Galeriyanın digər filialına getmişdiksə dərəkdə, onda da mən heyran olmuşdum. Mənə elə gəlir ki, hindidən mən gərək qızın cehizlərini alım, atım Real Galeriyadan. Yenə də Royal Gallery-dədir və bu çox gözəl bir hədiyəlikdir. Göstərək nədir də tamaşaçılar? Daha çox maraqlıdır. Mini bardır. Mini bar. Bax, hərəkətlidir. Yəni, evin hansı tərəfinə və yaxud da ki, mansart üçün, bilyard zalları üçün, əgər hədiyə almaq istəyirsinizsə bir bəyə, məsələn, çox mükəmməl bir hədiyədir. Çox gözəldir. İstəyəndə də toz qonmasın. Həm bağlayışdan olur qlobus. Çox maraqlı bir şeydir. Mənə ləzzət elədi. Hər ikisi gözəldir. Hər dizayn da var, yəni rəngləri də var. Evin, ofisin rənginə görə seçim edə bilərsiniz. Yemək dəstəri və çay dəstəri, Gülyana xanım. Yəni, Royal Gallery-dəki seçim, inanın ki, heç bir mağazada yoxdur. Ay, ağzım açıq qalıb, bir söz deyə bilmirəm. Doğrudan belə sözün əsl mənasında insan elə bil ki, bunların içində özünü o qədər xoşbəxt hiss eləyir ki, gözəlliklər insanın qəlbini, ruhunu da gözəlləşdirir. Bu gözəlliyə rənglərin çalarlarına çox maraqlıdır. Unbreak my heart, say you love me again. Hansına baxsam gözəldir, mən əlimi almağa belə üflü-üflüyə qıymıram. Burada da yenə bir dəstə iki rəngdir. Burada da iki rəngdir. Və incə. Çox qəşəngdir. Tamaşaçılar, burada artıq süfrədə görürsünüz ki, bu qablar necə görünür. Bax, burada göstərək, klassik bir yemək çay dəstidir. Yenə də qeyd edim ki, təmiz qızılla işlənib, buradakı qızıl və əlini vuranda
burada yetərincə qızılın qalınlığını hiss eləyirsən. Royal Galerinin özəlliyi odur ki, hər yemək dəstinə yaraşan bakallar, badələr və çəngəl bıçaq dəsti var. Məsələn, burada matdır, ona görə də qaşıq dəsti və badələrdəki işləmələr də mat şəkildədir. Buradan, heç mən bax fikir verməmişdim. Bax onlara bax, bunlar da parlaq. Necə yaraşdırıblar bunları? Əsas da buna bax. Burada işləmə parlaqdır deyə. Qaşıq dəsti və badədəki işləmələr qızılı yerləri parlaqdır. Qaşıq dəstlərimiz Almanya, İtaliya, Portuqaliya istehsalı. İstədiyiniz formada qaşıq dəstlərimiz də var. Mən bu yerdə ancaq bir şey deyə bilərəm. Pəncərəmə uzanan yaşıl-yaşıl əldimi, yarpaqlar ilk baharın salamına gəldimi, seyr elə bu lövhəni, doğrudan gözəldimi, dayanmışıq səninlə, qoşa üzü günəşə, belə ola həmişə, bura gələ həmişə, belə ola həmişə, ha, bura gələ həmişə, Royal Galeriya. Əziz tamaşaçılarımız, ənənəmizi davam etdiririk. Yenə də Vəfa Kosmetoloji Mərkəzindəyik. Hamımızın sevimlisi, əzizimiz Vəfa xanım yanındayıq. Vəfa xanım, bugün bu sujetimizdə müalicəvi deyil, ancaq gözəllikdən danışmaq istəyirəm. Bəli, Ülviyyə xanım, xoş gəlmişsiniz. Ülviyyə xanım, bizə bu gözəl xanımız yaxınlaşıb, alın nahiyəsində qırışları var və mimik gülüşləri var göz ətrafında. Gülüş xəttinin bir pozulması var. Biraz botoksla burun dikləşdirilməsi edəcək. Ülviyyə xanım, artıq xanımımızın biz mimik hərəkətli əzələlərini işarə elədik. Burnun uç hissəsini biz rənglədik və nöqtələr qoyduq. Bu nöqtələr nəyi göstərir? Burnu azacıq dikləşdirəcəyi, yəni botoks olaraq 2 yedinitsə bu nahiyədən və yüngülvari burnun bu hissəsindən işləyəcək və burnumuz 3-4 günün içərisində normal dikləşəcək. Yəni gördüyünüz kimi bu burnun əməliyyata ehtiyacı yoxdur. Sadəcə burnun uç hissəsində yüngülvari sallanma var. Bunu biz dikləşdirəcək. Bu da zaman-zaman çəki alırıq, çəki itiririk və yaşa dolduqca burun yeganə orqandır ki, biz böyüdükcə, yaşa dolduqca burnumuz böyüyür, qulağımız böyüyür. Bugün biz xanımımızın üz cizgilərində estetik, belə deyək, yüngülvari estetik işləmlər görəcək, alın nahiyəsini işləyəcək, göz ətrafını işləyəcək və bizim xanımımız bizə müraciət edəndə söylədi ki, Vəfa xanım, mən heç sevmirəm mimikamın dəyişilməsini, mənim qaşlarımın çox qalxmağını istəmirəm, sadəcə qırışlarımı görmək istəmirəm. Bugün biz bu qırışları tamamilə götürəcək və gördüyünüz kimi xanımımızın, işarə eləyirəm ki, tamaşaçılarımız bunu görə bilsin. Gördüyünüz kimi xanımımızın çənənin aşağı hissəsinə konturumuzun bir pozulması var. Bu işarə qoyduğumuz hissədən biz selülit sofsaplarından istifadə edəcək. Selülit sofsapları əməliyyata birə-bir bərabər bir prosedurdur. Ciddi bir prosedurdur, ağız bucağından işarə eləyirik. Yəni bu prosedurunu edəndə pasientimizin 2-3 gün diskomfort olur. Bu diskomfort nədən ibarət olur? Üzündə bir gərilmə olur, üz tamamilə dartıldığı üçün. Ağzı biraz ehtiyatlı açmalıdır, ürəkdən qəhqəhə ilə gülə bilməz. Amma nəticəmiz 2-3 həftənin içərisində mükəmməl bir dəyişiklik olur. Yəni ki, xanımımız əməliyyata girmədən, heç bir kəsik izi olmadan üzün tam olaraq gərilməsini görəcəksiniz. 10 yaş cavanlaşma. Hətta 15 yaş söyləyərdim Ülviyyə xanım. Çünki mimik qırışları biz bugün bir prosedur yox, bir neçə proseduranı həyata keçirəcəyimiz üçün, yəni xanımımızda gözlə görüləcək. Yəni bugün fotosunu götürəcəyi və sizə təqdim edərik. 2-3 həftədən sonra siz baxdıqda xanımı tanımayacaqsınız. Bunu biz sizə 100% söz veririk. Ülviyyə xanım, sonra bax bu hissəni sizə göstərəcəyik. Yəni artıq dodaqlara həcm verdik. Dodaqlarımız böyüdü. İstədiyimiz o normal həcmə aldı. Çənənin bu hissə zaman-zaman bu hissəni biz sıxdığımız üçün çənədə bir xətt yaranır. Bu xətti də götürəcək. Yəni üzün bu hissəsini sizə göstərir. Yəni işləmlər biraz uzun çəkdiyi üçün istəyərdim ki, bunu biz sonrasını mükəmməl şəklini artıq görsədə. Boyunun arxa hissəsində kifayət qədər pirimiz var. Bura xüsusi bir bizdə özümüzə məxsus iynələrimiz var ki, bu iynələri meza formasında edəcəyik xanımımıza. Bu iynələr bizim tamamilə pi təbəqəmizi parçalayacaq və üzümüzün ovalının tam olaraq qayıtmasına bizə kömək edəcək.
növbəti prosedura keçdik. Bəli, bəli. Xanımımız bizə sıx-sıx müraciət edir bu əl tərləməsi ilə. Biz daxili problemlərini yoxlatdıq. Daxilindən yəni tərləməsinə səbəb olan bir daxili problem tapa bilmədik və xanımın bu diskomfortunu aradan qaldırmağımız üçün əl və ayaq tərləməsini 6 aydan 8 aydan bir biz əl içi botoks edirik və qol altı botoks, əl botoksu və ayaq botoks edirik. Təbii ki, bu proseduraların hamısını bir gündə həyata keçirmək olmaz. Bildiyiniz kimi protokola uyğun olaraq 56-7 nitsanı biz keçə bilmərik. Əl içini botoksumuzu etmişdik. Artıq 2 həftə tamamdır. Tərləmə yoxdur, amma müəyyən hissələrdə korreksiya ehtiyacımız var və bu gün o korreksiyanı edirik və xanımımız demək olar ki, tam rahat şəkildə əlinə əşyaları ala bilir, sumkasını qaldıra bilir. Yəni əlindən sürüşüb nəyinsə düşməsi yoxdur. Çünki əl o dərəcədə aşırı dərəcəsində tərləməsi var idi ki, xanımımız hətta əl verib görüşməyə utanırdı. Yazı yaza bilmirdi. Yəni əlində bir şeylər tuta bilmirdi. Amma bu gün belə bir problemimiz yoxdur. Sadəcə 2-3 nöqtəmizi korreksiya edəcək. Yay ayları olduğu üçün daha çox tərləmələr baş verir. Qol altı nahiyədə də yəqin ki bu effekti çox gözəl alır. Xanım, qol altına artıq sıx-sıx biz edirik. Qol altı demək olar ki, Səkinə xanımı tamamilə narahat etmir. Artıq yəni zaman-zaman da artıq orqanizm alışır bu botulotoksinə. Tərləməsi əvvələ nisbətən normal həyatında, yəni botoksuz belə həyatında 50-60% qədər azalıbdır. Mən elə gəlir ki, bu prosedura üçün ən çox bəylər müraciət edəcək. Bəli, çünki yay aylarında bəli, bəli, bəylər və deyərdim ki, bu gün müasir gənclər əmizin 70% bu proseduraya müraciət edirlər. Yaxın keçmişdə bizə müraciət edəndə pasientlər söyləyirdilər ki, Vəfa xanım, Hollywood aktrisalarının etdiyi proseduralar, mən fikirləşdim, görəsən bunlar hansı proseduranın deyilər və sonradan anladım ki, bunlar bu proseduraya bu adı qoyublar. Hollywood aktrisalarının istifadə etdikləri prosedura. Halbuki bu bizdə yaxın 10 ildən çoxdur ki, bizim mərkəzimiz bu proseduranı həyata keçirir. Amma botoksun tərkibi botulotoksindir və bunun heç bir yan etkisi yoxdur. Təbii ki, düzgün vurulduğu halda. Özünə hörmət edən hər bir tamaşaçımız, əgər hər hansı bir kosmetoloji prosedur etmək istəyirsə, mütləq Vəfa kosmetoloji mərkəzinə müraciət etməlidir bir neçə səbəbdən. Birinci o səbəbdən ki, doğrudan da baxın, klinika şəraitində burada gigiyenik qaydalara tam riayət olunur. İkinci və yaxud birinci ən əsas məsələ də odur ki, siz bura müraciət edib, bizim artıq illərlə sizə təqdim etdiyimiz, bizim əzizimiz, artıq bütün tamaşaçılar üçün deyərdim ki, bacı qədər sevimli olan Vəfa kosmetoloji mərkəzinin baş həkimi Vəfa xanım özü və onun peşəkar kollektivi sizə mükəmməl bir xidmət göstərəcək. Bunun üçün bura gəlməyiniz çox vacibdir. Əziz tamaşaçılarımız, sujetimizi baş sponsorumuz Femina Xəzdəri Qalereyasının xüsusi VIP zalından təqdim edirik. Xoş gördük, xoş gəlmişik. Maşallah, gözəlliyə heyranıq, çox gözəldir. Burada istilik var, burada sevgi var, burada xanımlarımıza məhəbbət, hörmət var, burada xanımlarımıza ən yüksək səviyyədə qayğı var. Mən çox şadam, çox sevinirəm. Bir rəngi olur, yəni ağ-qara. Amma bax, bunların çalarları var. Bax, belə deyək də, indi biz həmişə kariçim demişik. Bu rəngin tündü var, açığı var, biraz boz təhəri var. Çox gözəl, çox. Nasər xanım, sobl kübarlıq, zadəganlıq rəmzidir. Və əziz xanımlarımız, bir şeyi vurğulayım ki, siz Feminada, VIP zalda, İtaliyadan, Yunanistandan xüsusi sərgi salonlarından seçilib gəlmiş modelləri tapacaqsınız. Mən Feminanı seçdim. Bəs siz? Əziz tamaşaçılarımız, növbəti sujetimizi təqdim edirik. Digər sujetlərimizdən fərqli olaraq bu sujeti təqdim etmək doğrudan da mənim üçün çox məsuliyyətlidir. Həkim sujeti təqdim etmək və bunun altında böyük bir məsuliyyət düşür. Sizə doğru, düzgün, işinin peşəkarı həkimləri təqdim etmək niyyətindəyəm və Tibb Universitetinin ağız çənə cərrahiyyəsi kafedrasının doktoru, cərrah implantoloq Sənan həkimin qəbuluna gəlmişik və bugün də növbəti uğurlu bir
əməliyyatın sonrakı gününü sizə təqdim edəcəyik. Pasiyent bizə 15 gün, 20 gün bundan qabaq müraciət etmişdi, sizin veriliş vasitəsilə, yəni görmüşdü, bəyənmişdi. Pasiyent çətin bir diaqnozumuz var, yanaşı olan diaqnozumuz, şəkərli diabet diaqnozu var idi pasiyentin dediyinə görə və analizlər təsdiq elədi ki, yəni şəkərin qanda olmağı 500-dən 600-ə yaxın olan bir şəkər izlənilirdi və bu ikinci tipli şəkər diabetidir. İkinci tipli şəkər diabetində daha çox sıxıntılar, problemlər olur, yəni insulin asılı bir pasiyentlər olur. Çox vaxtı belə pasiyentlərə deyirlər ki, diş implantasiyası, çənə plastik cərrahiyyəsi etmək olmur. Amma həqiqətən belə deyir, yəni burada endokrinoloji kontrol və diyet kontrol olmalıdır. Və burada bizim pasiyentimiz yönəldi xüsusi müalicəyə endokrinoloq yanına və şəkəri endirildi normal rəqəmlərə qədər və ondan sonra biz dünənləri bu əməliyyatı icra etdik, yəni böyük həcmdə əngi, sümük köçürməsi, sümük materialı dolduruldu, əng ciblərinə qaldırıldı, iki tərəfli sinus lift aparıldı, sümük augmentasiyası aparıldı, 6 dənə implant qoyuldu, hamısı bunlar birbaşa aparıldı, 9 dənə kök dişlər çəkildi, bu böyük bir işdir, 3 saat yarımlıq işdir, vena daxili narkoz altında bizim şəraitimizdə yüksək səviyyədə vena daxili narkoz aparıldı Tamaşa xanıma. Və biz bu işi tamamladıq, yüksək səviyyədə video görüntülərimiz də var. Belə xəstəliklərdə harda çənə sümüyü defektləri izlənilir, bu əməliyyatı eləmək çox çətin olur. Çox vaxtı diş həkimləri ya filan kim bu işə başlayıbdı, çənə sümüyü köçürməsinə imtina edirlər. Amma biz bu işi çənə sümüyü köçürtdük, hər iki qaymır cibi qaldırdıq. Elə biz sıfırdan xanıma çənəni bərpa elədik, hətta 6 implantı da dərhal qoyduq. Dünən əməliyyat 7-də bitibdi və indi hesablayanda saatları cəmi 18 saat əməliyyatdan vaxt keçib və siz buyur görürsünüz ki, xanımın məsəl üçün əgər baxsaq üzünə və filan, yəni xanımın üzündə demək olar heç bir şişkinlik yoxdur. Yuxarı çənədə yenə bir yerdir ki, burada deyək sağ tərəflərdə məsəl üçün daha çox işin həcmini aparmaqda bir mikro səviyyədə çox az miqdarda biz şişkinliyi izləyirik, müşahidə olunur. Yəni bu real bir, Ülvə xanım görürsünüz, real bir faktordur. Biz bunu edib 1-2 gündən sonra çəkmədik. Biz bunu edib 18 saat protokoluna göstərir, təqdim edirik kameralara. Əziz tamaşaçılarımız, doğrudan da mən bir qürur duyuram ki, mənim verilişimə siz baxırsınız, dəyərli tamaşaçılarımız baxır və onların arasında belə gözəl, ziyalı xanımlarımız var ki, bugün də Tamaşa xanım, xoş gördük sizi. Tamaşa xanımı təqdim edim, əziz tamaşaçılarımız. Texniki Universitetin Nəşriyyat Şöbəsinin müdürüdür, ziyalı bir xanımdır və məni sevərək, izləyərək, verilişdə görüb, sənan doktoru müraciət edib. Yəni, Ülviyyə xanım, sizin verilişə, sonra sənan həkimi siz nə cür təqdim elədiyinizə görə çox xoşuma gəldi. Özüm gəldim, yoxladım. Sənan həkimə müraciət etdim ki, məndə yüksək şəkər var, 500-600. Getdim Vəfa xanıma xahiş elədim ki, bəs mən implant eləyə bilərəmmi? O dedi ki, olar. O şəkərimi saldı aşağı. Çox gözəl həkimdir o da. Vəfa Kərimova. Gəldim Sənan həkimlə də tanış oldum. Dünən onlar mənə əməliyyat elədilər. Çox xoşuma gəldi. Həddindən artıq. Mən bir dənə ağrı hiss eləmədim. Bax, mən onu səmimi deyirəm. Anesteziolog çox belə həssasdır. Tibb bacısı ondan həssas. Həkimdəki taş söz ola bilmək. Gigiyena yüksək səviyyədə. Yüksək səviyyədə. Ona heç belə heç bir pretenziya mənim yoxdur. Özü mən çox kaprizliyim da hər şeyə. Diqqət etdim, gördüm ki, yox, çox, çox gözəl. Dediyi dərmanı da eləməmişdim, 3 saat da yox idi, indi prezin oldu. Bu da antibiotik qordular, indi yaqın ki, o yatar. Heç kim qorxmasın, heç kim kimdə diabeti varsa, gəlsin ürəyinə. Sənan həkim pul xətrinə edəmir. Estetik, o adı nə cür yazılıb, onun xətrinə edir hər şey. Allah şəfa versin, Tamaşa xanım, daha da gözəl olasın. Sən verim. Kim bizə üst tutur, gəlirsə buyurun, müayinə pulsuzdur. Çox şeylər, bəzi şeylər pulsuzdur, diş çəkmək kimi prosedurlar. Ondan başqa 50% endirim var, amma 600 çənələrdə, harada ki, pasiyent çox cavandır, ya çox yaşlıdır, problemlər çoxdur, biz burada əlavə hədiyələrimizi edəcəyik, təklif edəcəyik. Gördüyümüz kimi bu rengin Bakı Tamaşa xanımının, yəni ən sümüyü, çənə sümüyünün, yəni görünür burada tamamilə demək olar sümük yoxdur. Gördüyünüz kimi sümük sovurulubdur. Burada 1, 2, 3, 4, 5, 7 dənə ya 8 dənə kökləri var qalıb çənədə.
Və biz bu kökləri götürərik bir əməliyyata, bir əməliyyatla. Burada böyük həcmdə sümük köçürtdük bu nahiyələrdə və burada arxa nahiyələrdə Haimer cibin qaldırdı iki tərəfli və implantlar qoyuldu. Və gördünüz ki, burada sümük azlığı çox ciddidir və problemlidir. Ona baxmayaraq ki, pasiyentdə şəkərli diabet var, ikinci tipli. Biz bu işi çox müvəffəqiyyətlə apardıq. Əziz tamaşaçılarımız, yəni müraciət etdiyiniz həkim sıradan diş həkimi deyil. Məsələn, doktor Azərbaycan Tibb Universiteti ağız sənə cərrahisi kafedrasının doktoru olmaqla yanaşı, həm də Amerika Diş İmplantasiyası Assosiasiyasının üzvüdür. Doktor, sizə müraciət edən hər cür xəstəlik daşıyan xəstələr ola bilər. Doğrudan da böyük bir təcrübə tələb edir ki, bu xəstələri doğru düzgün müayinə edəsiniz, müalicələr aparasınız və xəstələriniz arasında şəkərli diabet xəstələri də var ki, bunlara da çox həssas davranmaq lazımdır. Mən onu deyə bilərəm ki, şəkərli diabet olan pasiyentlərdə bir sümük çatmamazlığı olur, yəni kalsi itkiləri olur, osteoporoz müşahidə olunur və ona görə bizim endokrinologlarımız pasiyentlərə arada bir, demirəm hamısı, arada bir qeyri-düzgün istiqamətlər verir ki, diş implantasiyası apara bilməz, çənə sümüyün plastik operasiyaları apara bilməz. Bu heç-də elə deyil. Burada diyet təyin olunur və endokrinolog nəzarəti altında 10-15 gün dərmanlar yazılır, təyinatlar verilir, şəkər gəlib normal hala düşür, yəni normaldan azca yuxarı və bu halda biz götürüb bu işi yüksək səviyyədə edə bilirik. Verilişimizin baş sponsoru gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina'dır. Bəlkə də xatirinizdə sizə hər zaman söylürdüm ki, Femina'da bir bambaşqa gözəllik var. Yəni, xəzlər, stillər başqa türlüdür, çox fərqlidir. Yəni, maşallah, bugün hər çox var belə açılışlar, amma ki, Femina bir başqadır. O yüzden biz Femina'nı seçdik. Əziz xanımlar, biz Femina'nı seçdik. Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina'nın baş sponsorluğu ilə bugünlük bizdən bu qədər. Əgər verilişimizi bəyəndinizsə, yenə də gələn şənbə 12:50-də bizi gözləyin. Təkrarımızı isə ikinci gün gecə izləyə biləcəksiniz. Hələlik!